Hanımlar, vaxt gəldi, çatdı. Hər zaman sizin bir yerdə açdığım üçün hər zaman sizinlə bir yerdə paylaşım etmək istəyirəm. Göstərmək istəyirəm ki, nələr sifariş etmişəm. Hər zaman tələb olunan məhsullar. Məsələn, biz yalnız istifadə edirik və hər zaman istifadə etmişik. Amma qazan cərbə Və bunu hər zaman deyirəm. Bu bizim həmnəqladnoydur, yəni məsulansiya xasıdır və ədilələr də geri qayıdır. Deməli, nəsfəiş etmişik. Bu Tendercaya hal-hazırda çox endirimdədir, 3-ü 1-ində. Tendercaya məşhur mazımızı bilirsiniz. Hər dərdi dəva olan mazımız. Deməli, bayzamız daha dorsun. Bunu Bunu məmom özü üçün sifariş edib, endirimi dəyərləndirib, çünki biri 8 manat 40 qəpik idi, amma burada 3 ədəddir. Bu onun sifariş edib deyə atmayacam. Mən paylaşmışdım çoxlu. E, deməli 3 ədəddir və 3 ədədinə cəmi 10 manat ödəniş edib. Əlbəttə ki, mənim mağazamdan aldığı üçün əlavə qiyməti bir az artıqdır. Deməli bunlar anti-pes ol altı antipespirantlar, kremli olanlar. Bunlar həm çox görür, həm də mən sizə bunlar haqqında çox məlumat vermişəm. 48 saat, 48 saat qubquru saxlayır. Və komfortlu hiss edirsiniz özünüzü və qidalandırır. Və bu cəhraya qapaqlı, dəri tonunu bərabərləşdirir, yəni qaralmaları götürür. Çox tərliyən insanlar üçün də bu çox idealdır ümmetil çox tərləyənlər üçün ideal kremdir. Biz çox tərləməsək də, amma çox sevirik bunları. Həm çox görür, bir neçə ay görür, belə deyim. Əgər bir nəfər istifadə edirsə, həm də ki, o qol altındakı konfort, quruluq, dərini qidalandırır, daim yumuşaq, kaşmir yumşaqlığı edir və yəni biz bunu çox sevirik. Onun içində hər zaman sifariş Bu bütün ailə üçün sifariş etdiyim Love Nature seriyasından Love Nature seriyasının body krem, yəni bədən kremi. Baxın, əriqli bir evir istifadə edənlər deyiblər chatlarımızda bizim, məsullar chatımızda və paylaşımlarda mən çox görmüşəm. Mən ilk dəfədir sifariş verirəm. Deməli, bir evir əriyin ekstraatı, bu da ekstraatındandır və nəmliyi qı nəmliyi burada baxın 48 saat və burada 98% vaiz, tam natural bitki olduğunu gö göstərir. Ümumiyyətcə məhsulların hamısı bitki mənşəlidir. Və əlavə edim ki, bədən kremi hər zaman mütləqdir, çünki quru bədəndə çox problemlər yaranır dəridə. Mütləq ailə üçün bax bucurlar alın, istifadə edin. Belə çox Bunlardan çox fayda görəcəksiniz zamanında. Arijlemdə mən olmamışdandan öncə məbəlim o böyük aloe kremləri alırdıq. E, Nivea, Arko, yəni həqiqətən də bunları mən istifadə edəndən sonra anladım fərqi, anladım keyfiyyəti və anladım dərimdəki olan o uşaqlı yumşaqlığı nə edirmiş. Həqiqətən də bu cür keyfiyyətli məhsullar Burda əlavə başqa yerdən sifariş yoxdur. Hamısı özümündür. Bir malam sifariş edibdi. Hamısı özümüzündür. Bir yerdə qızlarım özləri üçün alıblar və atalarına hədiyyəyiblar. Hamısını göstərdim. Bu çox gözəl ətirdir. Qızım atası üçün hədiyyə alıbdı. Çox möhtəşəm, ən gözəl parfümsolarındandır. Hal-hazırda çox-çox endirimdədir. Düzə 70% endirimdədir bu dəqiqə. Parfüm suyun qalıcılığı daha çox olur və bahalı tualet sullarının qaldıcılığı olur, amma parfüm suları daha çox olur. Və bu aksiya, aksiya Dand Intense çox tövsiyə edirəm. Möhtəşəm yoldaşlarınız, nişanlılarını, sevgililəriniz çox sevinəcəklər bu ətirə bilisə, belə də, yəni çox sevinəcəklər və çox bəyənəcəklər. Deməli, bu da min seriyamızdan olan ə, sabundur. Bu bəylər üçün olan sabundur. Əl üçün, bədən üçün. Deməli, bu da qol altı antipesferantı yenə min seriyasından. Bunlar da çox faydalıdır və qıpquru saxlayır və dərini qidalandırır. Eyni qaydada bütün bütün antipesferantlarımız fərqi yoxdur. Hansı seriyadan Ümumi fərqi e, görmək üçün hal-hazırda istifadə etdiyinizlə fərqi görmək üçün siz görək bunları e, tərzici edəsiz, ondan sonra görəcəksiniz ki, həqiqətən də e, necə keyfiyyətli, necə bir fərq var da bunlar hamısı hal-hazırda endirimdədir. Men seriyası əlbəttə ki, kişilər üçün bəyilir, cinazə ustulubdur. Sonra diş şot qusu. Ə diş şot qusu qızım özü üçün götürübdü. Bizim diş şotqlarımız da, diş pastalarımız hamısı öz mağazamızdan, öz şəxsi onlayn Ərifliyim İste mağazamızdandır. Sözləri deyir ki, mən belə məhsulları alıram. Ə ki mən xərc edirəm, vəsait qoyuram. Yəni çörək su kimi, ərzaq kimi, hər zaman bizə lazım olan məhsullardır bunlar. Yəni biz bunları daim başqa yerlərdən almışıq, amma heç bir qazanc əldə etməmişik. Burdan alış bizə qazanc da gətirir. Loyalizasiya şəbecəmizi qurduqda qazanclar dəmlənir. Ona görə itirmirik, hər zaman qazanırıq öz mağazamızdan. Mağazamızdan alışlarımızı etdikdə, yəni biz bunları e, necə ki çörəyi, suyu, əti, soğanı, kartoşkanı alıb satmırıq. Onlar bizim daim tələb olunan, daim lazım olan vasitələr, nimətlər. Necə ki onları alıb satmırıq, bunları da alıb satmırıq. Sadəcə istifadə edirik. Mağaza açmaq istəmiyəm. Bizim mağazamızı istifadə. Mağaza açmaq istəyən eyni məndə alış-verişlər nə edir? Sadəcə. Mağaza açmaq istəməyən mənim mağazamı istifadə edir və fərqi gördüyü üçün daim buradan Ay məarifliyimdən alışlar edir, çünki fərq görür. Çünki bunlar hər zaman deyirəm, pərakəndə satışda ə, qat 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 baha olaca idi, amma burada biz ucuz, şəkildə ucuz sözünü sevmirəm. Çox dəyərli məhsul, çox-çox-çox münasib qiymətlər alırıq. Çox-çox dəhşətçə, çox. çünki bunları istifadə edən saidim mən qədər ə, deyə bilər bunları. Yəni istifadə edən bilir, fərqi görür ə daim alıcı olubdu başqa mağazalardan, başqa firmalardan başqa. Onlarla müqayisə edəndə və zaman keçəndən sonra həqiqətən görür ki, necəcə həqiqətən də fərq vardı. Deməli, sondur bu deyəsən, son məhsuldur Amber Elixir. Bunun bu ətrin haqqında saatlarla danışa bilərəm, amma vaxt görmür, tez-tez bitir vaxt. Bu ətir möhtəşəm bir i var. Hər zaman məndən soruşduqları üçün mən də hər zaman alıram <laughs> ki, hər zaman soruşsunlar, hər zaman ə, tanısınlar bu ət tanısınlar bu ətri və hər zaman gördüm ki, Arielin ətərləri Arielin parfumləri nə qədə dəyərlidir, nə qədə soruşdurur insanlar içə. O nə tezdir vurmusuz Ayxanım. Nə qədər gözəl. Yəni sizdən qoxusu gəlir. Möhtəşəm Amber Möhtəşəm Amber seriyasından bu ətri təsadüfən o zaman, yəni bir neçə kataloq bundan öncə təsadüfən qızım istəmişdi. Əslində bunu yox başqasını götürəcəkdi. Nə isə bunun kodu yığıldı, bu gəldi. Yaxşı ki gəldi. Həyat təsadüflərlə doludur, həqiqətən. Biz bunu ıı, nə qədə kataloqdan belə vursaq da elimizi tam hiss etməmişik ta ki özümüz vurana qədər. Ondan sonra, ondan sonra çox sevdim. Çox sevdiyim üçün də bu artıq mənim üçüncü sifarişimdir. Demək olar ki, burdan onsuz sizə çatdıra bilmirəm. Çatdıra bilməyəcəm heç bir zaman. Yəni sadəcə möhtəşəm. Başqa isimə deyə bilmirəm. Sonra növbədə nə nədim sizə? Yesən ha, burada bir dənə məhsul qaldım. Mənə görə bir dənə məhsul qaldı. Mənim vasitəilə məs Jordan Gold bəlkə də həqiqətən də xanımlar, o cün YouTube-da da təxmini hesabımla yazdım ki, 20-ci qələmimdir mənim burada olduğum müddətçə. Mən çox istifadə edirəm. Günə hər gün demək olar ki, qələm istifadə edirəm, deyə tez bitir. Möhtəşəm qaradır bu, möhtəşəm bindo o qədər məlumat var ki, burada çatdıra bilməyəcəyim qədər məlumat var. Tərkibi, səsi, bir neçə funksiyası, neçə vitaminli, neçə natural ingredientlər, natural baxın, necə gözəldir. Axmır, yaxılmır və minerallarla zəngin doludur bu qələm. Demək, burada hani gold ən dəyərli, ən zəngin seriyalarımızdan biridir və mən də zənginlik çox sevirəm <laughs> və təkcibi həqiqətən də çox bahalı belə dəyərlidir. Və nə deyim, kimi mağazası varsa, ə, bu kodu yazaraq haqqında, bu qələm haqqında çox məlumat vardı. Ümumiyyətlə bütün məhsullarımız haqqında kodlarını bilən və mağaz kodlarını bilən və mağazası olan hər zaman məhsulun ə e, kodunu yazaraq kəç almaqdan ibarət olmasın, səbətə atmaqdan ibarət olmasın. Onun haqqında yaxşı məlumatlanın. Daxil olun. E, o qədər gözəl, möhtəşəm sistemimiz var ki, bizim mağaza sistemimiz şirkət e, bütün onun haqqındaki tərcih bilsəsinə qədər hər bir şeyin 2 hissəsini, hər bir şeyin nədən hazırlanır, necə hazırlanır, hər bir haqqında məlumat vardır və başqa mağazalardan fərqli olaraq biz sadəcə bizə sadəcə satıcılar çatdıra bilər ki, hə, qələmdir, nə bilin, baxın falan. Ə, amma bizim heç bir şansımız yoxdur ki, onun harda, necə, tərkibi nədir, ə, necə istehsal olduğunu bilmək. Amma bizim mağazamızın özəlliyi ondan ibarətdir ki, bir tuşla, bir tuşla biz bütün məhsullarımız haqqında məlumat ala bilirik və məlumatlanıb hər tərəfli ondan sonra qərar verib alırıq və həqiqətən də bütün məhsullardan söhbət gedir. Kimdə büdcə bir az zəiflik olanda mütləq bu məhsullar hal-hazırdakı endirim qiymətini istifadə edərəkdən də ondan sonra sizə inandırım ki, endirimə düşməyəndə də belə bunlardan vasitə, vasitə çəkməyib mənim kimi siz də endirimdə olmayanda belə sifariş edəcəksiniz. Bunu əminiliklə sizə deyirəm. Həqiqətən də mən inana bilmirəm o insanlara ki, hansılar ki, deyir ki, ə nədir? Bura mən vəsait qoyuram və yaxud da ki, mən ə, almıram, yuyunmuram, kremliyənmirəm, dişimi yumuram, qol altıma hecinə vurmuram, ətir. Yəni doğrudan da bunlar həqiqətən də bunu deyənlərə mən sadəcə gülürəm və təəssüf edirəm ki, bunların hamısını edirsiniz, əslində başqa mağazalardan alırsınız, amma heç bir şey qazanmırsınız. Burda isə siz layihə ilə ayrıcı şəbəkənizi quraraq və bu cür təqdimatlar edərək bu məhsulları necə dəyərli olduğunu izah edərək partnyor şəbəkənizi qurursunuz və hətta şirkət daxilində pul qazanırsınız. Şirkət sizə bunun üçün pul verir ki, siz onun məhsulunu, biznesini, biznes imkanlarını hər yerdə danışırsınız, izah edirsiniz, öyrədirsiniz partnyorlara. Bunun içində 40500 manatdan başlayan gəlirlər qazanırsınız rütbənizə görə, həm də bu gəlirlər getdikcə artır. Yəni bu cür möhtəşəm bir iş sistemini necə xanımlar anlaya bilmirəm, başa düşmürəm. Sullar hər kəs üçün deyir. Hər kəs dəyəri bilmir, hər kəs keyfiyyəti başa düşmür. Hər kəs ə, xarici brend istifadə etmək, yəni firman istifadə etmək, xarisdən birbaşa gələn məhsul istifadə etmək, xarici brendləri istifadə etmək nə deməkdir? Hər kəs anlamır. Ona görə də həçə səhiyyəti anlamadacaq. Biz bizi anlayan insanlar, biz bizim kimi anlayan insanlarla, keyfiyyət bilən insanlarla biz loyal alıcı şəbəkəmizi qururuq. Və məntiqli insanlarla, hansı ki, öz-özünə deyir ki, bax mən onsuz da başımı yuyuram, bədənimə yuyuram, kremlənirəm, amma heç bir qazanc zəld etmirəm. Nə keyfiyyət qazancı, nə də maddi qazanc. Amma burada isə doğrudan da hələ qazanclar sayılır lazancılar saysızdır. Bizim də ə, komandamızda ki, iş sistemi bunların heç birini alıb satmağa gərək olmadan biz ə, inkişaf edirik. Çünki necə ki ərzaqlar, geyimlər hardansa alırıqsa və biz onu gətirib evə yığıb satmırıq. Lazımsız heç bir şey alıb evə yığıb satmırıq. Biz sadəcə bizə lazım olan məhsulları alırıq və bu məhsullar bu hər zaman tələb olunan məhsullar, hər zaman ələ bolan, bəylər üçün, uşaqlar üçün, xanımlar üçün, qadınlar üçün, yaşlılar üçün hər zaman, hər ay bitən və bizə lazım olan məhsullar biz bunları sadəcə istifadə edərək və ətrafımızda hər kəsi bura dəvət edərək bu məhsuldan istifadə etmə üçün biz qazanırıq və qazanırıq əlavə də olaraq ki, hər kəsə lazım olan Yəni mağaza verir sənə, 3000 çeşid mağaza verilir, 3000 çeşid məhsul. Hər kateqoriyadan, hər e, lazım olan gigiyena, gözəllik, kosmetika, e, aksesuarlar, hər şey. Bunları sən ətrafındakı insanları mağazaya yönəldərək də cibindən pul çıxmadan da bilirsən, çünki bunların hamısı hər evə lazımdır. Çünki sən ala bilmirsənsə, sənin ətrafında mütləq keyfiyyət bilən insanlar var və sən paylaşım etdikcə bu möhtəşəm məhsullarının göstərdikcə ətrafda çünki hər kəs tarifliyimi tanımır. Hətta mən ə, Rusiyada bir xanımı tanıyıram. Deyir ki, mən Arifliyimə qoşulmamışdım. Önəcə Arifliyim sözünü eşidəndə hər hansı bir aeropot kimi başa düşürdüm, təsəvvür <laughs> edir. Hər zaman ona gülürəm. Hər kəs də Arifliyimi tanımır. Dünyada da və yoxda Azərbaycanda olsun, bizim işimizin bir hissəsi ondan ibarətdir ki, necə həyatımız boyunca Hər hansı bir yerdən hə, nə isə alış-veriş edəndə bloqerlər də bunu edir bilirsiz. Oranı reklamın aparırlar ki, hər kəs ki, sizin oradan alsın və milyonlarla pullar qazandılar. Amma biz bunu özümüzə edərək özümüzü qazandırıq. Və bu barədə mən bir gün canlı açacağam və həqiqətən də səsimi duyuracağam. Mən inana bilmirəm bir çox xanımların yoldaşları e, bu işə necə icazə vermədiklərini. Anlamıram, həm də hətta gülməli gəlir mənə ki, necə keçsiz gedib mağazalardan alış-veriş etmirsiz? Alış-verişə görə necə izə vermirlər ki, burada möhtəşəm məhsullarla biznes qurulsun, həm də evdə, evdən çıxmadan. Yəni təsərrüfat edin, evin içində. Bir xanım vardı, dünən təlim çəkdi və dedi ki, mən bu işin məğzini anladım, başa düşdüm. Və ə, mənim pulum yox idi, mən özümə məhsullar alım. Mən hər ay atama dedim ki, Ə, ə, evlidir. Mən çox pul qazanacağam burdan. Sən məndən sadəcə müəyyən bir vaxta qədər dövrliyəmə yardım et. Və hal-hazırda onun atası ona dəstək olur və hal-hazırda o 2000, 3000 pul qazanır. Təsəvvür edirsiniz ki, məsul almağa pulu olmayan atasından yardım istəyən maddi yardım. Çünki burada perspektivi gördü. Hal-hazırda o Xan 2000, 3000 pul qazanır, yoldaşına kömək elədi, maşın aldı ev aldı, evin avadax avadanlıqlarını aldılar. Yəni ona görə də bəylər də ki, ə, bəylər də ki, düşünsün. Hətta mən bəylərdə heç bir günah görmürəm heç bir zaman bu işə yer yoldaşlarına icazə vermiləsə, günahı onların xanımlarında görürəm. Çünki dünənçi təlim aparan xanım da yoldaşı da qoymurdu ə, və ətrafından çox deyənlər nəsə var idi, amma o dirəndi və indi özünü sübut elədi. Hal-hazırda ən böyük varlıqları qarışdırdım. Ən ə, gözəl 5 ulduzlu oteldə hərifliyi ilə qazandığı pullarla, bir vaxt bunları ala bilmədikləri pullarla ə, dirəndi, atasına yardım etdi, kömək elədi, qazandı və hal-hazırda ailəsi ilə 5 ulduzlu oteldə istirahət eləyir öz hərifliyi ilə qazandığı pullarını. Bunları satmadan, satmadan yalnız fayda edəcək yedin çox tanışdım. Bilirəm, amma çi izah etmək istəyirəm. Məni yeni izləyən partnyorlarım da vardı və əlavə də e, WhatsAppımda çoxlu xanımlar vardı. Və demək istəyirəm ki, həqiqətən də e, bunların satışın etmədən milyonlar qazana bilərsiz. Yalnız yalnız e, bu şəkildə alıcı loyal şəbəkənizi qurasınız. Təsəvvür edin ki, sizin e, adınızda min nəfər xanım vardı və min nəfər yalnız bu 10 manatlıq kremi alır. Nə qədər pul eləyir? 10 manatlıq 10000 10000 dövriyyə, 10000 dövriyyə şirkət üçün e, buraxanda sizə şirkət oradan müqavilə bağladığınız üçün sizə qazanc verir. Siz yalnız hələ bir məhsul dedim. Təsəvvür edin ki, 5 belə məhsul, 10 belə məhsul olsa siz nə qədər şirkət sizə qazanc verər yaratdığınız 20.000, 30.000, 40.000 dövrəyə üçün. Yəni biz müqavilə bağlayırıq ki, biz bunların alışını edəndə, böyük alışlar yaradanda bizə şirkət pul versin, amma başqa mağazalardan siz gedib aldıqlarınız da müqavilə bağlamırsınız. Qayda 5-10 qəpik mağazalardan qaydan. 5-10 qəpik yalnız ə, nədir? 5-10 qəpik ADV olur amma biz burada həm bunların alışından qazanc əldə edirik, həm 23% endirimlə əldə edirik. Əlavə ki, keçiblərlər, yəni əlavə dəyər vericisə qayıdır. Əlavə qazanclar, bonuslar, premyalar, dollarlarla pre premyalar, səyahətlər, ölkə daxili səyahətlər, nələr, nələr bilmədiyiniz əlarifliyimdə çox şey vardı. Ona görə də hər zaman deyirəm, ağlınızı istifadə edin. Ağlınızı istifadə edin kolunuz da çox olacaq. Ağlı olmayan ömür boyu çaşır qalır. Və burada vərəsəlik vardır. Təsəvvür edirsiniz? Ömür boyu istifadə etdiyiniz məhsullardan qurduğunuz biznesi siz övladınıza bıraxa biləcəksiniz. Övladınız sıfırdan başlamayacaq, nə isə. Heç sıfırdan başlamayacaq, nə isə qurmağa. Yoğdaşının ətrini bilmirəm, açam, açmıyam, qızım aldı da at atasının yaxşı özünə hədiyyə verəndən sonra atsar baxər və mən də paylaşım edərəm. Mütləq yoldaşlarınıza, yaxın bəylərinizə hədiyyələr edin və hər zaman bu cür fərq göstərərək danışın. Mağaza fərqi ilə və bu ətrin <laughs> iyi məni burda aparır, bir-bilsəniz, bir-bilsiniz. Deməli, yaxınımda olan hər zaman deyirəm, yaxınımda kim yaşayırsa, gəlib bunu iyinə iy baxa bilər sifariş üçün və yaxud da provnik isteyirlərsə mən onlar üçün hədiyyə edə bilərəm. Yəni onu demək istəyirəm ki, biz ömür boyu hər şeyi reklam edirik, amma qazan tələsdirmirik. Burada isə eldə edirik. Komandamə gələn mənim bütün partnyorlarımın məsulları xeyirli olsun, can sağlığına. Bir məhsul alsalardı belə mənim komandamda çox xanımlar olur ki, bir məhsuldan, iki məhsuldan başlayıblar, ondan sonra isə bütün ehtiyaclarını öz mağazalarından alıblar. Heç bir zaman məcbur etməmişəm ki, nə qədə dövrə ilə. Əsas odur ki, anlasın burdakı işin perspektivini və inçəf etsin. Xanımlar, burada mənim sevimli bir məhsulum qalıbdı. Mən sizə onu necə göstərməmişəm. Çox izah elədim, bu qaldı. Mən bunsuz heç yaşaya bilmirəm. Adanzaya olan multivitaminli kremim e, bitmişdi. Artıq turcancına keçmişdim. Onun için istifadə edirdim ə çox möhtəşəm bir zəvan seriyasından A dan Z-yə olan, yəni funksionalı çox, kanalı çoxdur. Bunu siz yalnız və yalnız hiss etmək lazımdır istifadə etdikdə. Möhtəşəm və deyəcəksiniz ki, mən niyə indiyə qədər belə bir krem qatırmaq sıxmılıbdı? Nəsis idi, nə bibidi, nə, nə dəçi, başqa bir şeydi, bu başqa bir, başqa bir, bir şeydi nə isə. Bu istifadə edəndə biləcəksiniz, çox gözəl teksturu var, dəridə dəri eyni ton bərabərliyi yaradır. Haqda TikTok kanalımda çox, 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 çox məlumat vardı. Yəni doymuram, bir ucdan da çəkirəm, videolar paylaşıram hər istifadə etdiyimdə. Yəni demək olar ki, bu mənim həyatımda olanda mən gün boyu ə, evdə yox, amma harasa gedirəmsə mütləq, mütləq ə, gündəlik bunu istifadə edirəm, amma tanal ə, bəzən istifadə edirəm, amma bu vi etanoldu. Həm də ki, qızlar kremi açdı,ən sizə göstərmək istəyirəm teksturunu. Çox yüngül bir kremdir. Və bir-bir, bir-bir ekstraktların iyi gəlir. Ən çox da əriyin. Həqiqətən də bir əridikdir. Yemək istəyirsəm. Sonra meyvəli, nəmli, möhtəşəmdir. Bir sözlə. Və bu Adanzeyə olan kremin Baxın, bu gündəlik nəmləndirici kimidir. Gündəlik nəmləndirici. Mənim tonum budur. Bir dəfə də almışdım, səhv almışdım. Siz kodun səhv yazaraq baxın, mənim tonum budur və bu gündəlik nəmləndiricidir. Sadəcə bir balaca bir balaca adi nəmləndirici kremlərdən seçilmir. Sadəcə bir balaca ton vardı və siz bunu gündəlik, hətta evdə belə istifadə edə bilərsiniz. Nəmli krem kimi çox funksiyaları olduğu üçün həm qidalandıracaq, həm dərinizi də dərinizi bərabər ton edəcək, həm gözəl edəcək, həm də dərinizi istədiyiniz ə, istədiyiniz ə, necə deyim, hə, bildim, mat kimi mat görünüm istəyirsə dərisində pudra effekti mat, onların da ə, bu kremin ona ə, ona da aid olanı vardı. Əlbəttəcə kodları fərqli yazılır ə burada baxın. Kod burada yazılır. Bu mənim kodumdur. Mənim tonumdur və mən parlaqlıq olmasını istəyirəm, çünki dərim qurudur. Amma yağlı dərilər üçün də ayrıca var.